bu gün Bakının Azadlıq Meydanında Vətən müharibəsində qələbəyə həsr olunmuş Zəfər paradının keçirilməsindən birli ötür. Paradda Prezident İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva, Türkiyə prezidenti Rəcəb Tayyib Erdoğan və xanımı Əminə Erdoğan iştirak ediblər. Paradda 3000 nəfərdən artıq şəxsi heyətin, 150-yədək hərbi texnikanın, o cümlədən silahlanmaya yeni qəbul edilmiş müasir hərbi texnikanın, raket və artilleriya qurğularının, hava hücumundan müdafiə sistemlərinin, eləcə də hərbi gəmi və katerləri nümayiş olub. Paradda həmçinin vətən müharibəsi zamanı ordumuzun darmadağın etdiyi, düşməndən ələ keçirdiyi hərbi qənimətlərin bir qismi də nümayiş etdirilib. Parada Türkiyə hərbiçiləri də qatılıb.